Aynışan Parisdə belə dincəlir. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İnfluencer Aynışan Quliyeva Fransaya tətilə yollanıb. Ola yazır ki, Aynışan sevgi paytaxtı Parisdə istirahətindən çəkilən fotoları şəxsi Instagram hesabında paylaşıb. Şəkillərdə Aynışan Quliyevanın kafedən nahar yeməsi, ticarət mərkəzində alış-verişi və mərkəzi küçələrdə gəzintisi əks olunub. Aynışan Quliyeva izləyiciləri ilə bölüşdüyü fotolara Parisdən sevgilərlə qısa şərhini yazıb. Qeyd edək ki, Aynışan Quliyeva əməkdar artist Ayvən Saşmovanın qızıdır. Aynışanın Parisdən olan fotolarını sizlərə təqdim edirik.